Müəllimlər, ilk dərsimiz məktəbəqədər təhsil haqqında. İlkin anlayışlar, ilkin tanışlıq. Siz bilməlisiniz, məktəbəqədər təhsil nədir? Dediyimiz tərbiyəçi müəllim. Məktəbəqədər təhsil müəssisəsi deyirik, nə başa düşürük? İlkin anlayışlarla tanış olacaqsınız, sonra keçid edirik məktəbəqədər təhsilin məqsəd və vəzifələrinə. Ümumilikdə məktəbəqədər təhsil Konstitusiyamızın 94-cü maddəsinin birinci hissəsinin birinci bəndinə uyğun olaraq hazırlanmışdır. 5 fəsil 25 maddədən ibarətdir. Məktəbəqədər təhsil nədir? Məhz bizim təhsil sistemimizin ilkin pilləsidir. Bizim təhsilimiz hardan başlayır? Məktəbəqədərdən başlayır və məktəbəqədər bildiyimiz kimi 0-6, 1-6 yaşı əhatə edir və təhsilimizin ilkin pilləsi məktəbəqədərdən başlayır. Məhz ona görə biz deyirik ki, məktəbəqədər təhsildə birinci açar sözümüz ilkindir. İlkin bilik, bacarıq və vərdişlərin mənimsənilməsi prosesi məktəbəqədər təhsildir. Baxın, qeyd edirəm, ilkin bilik, bacarıq və vərdişlərin mənimsənilməsi prosesi adlanır məktəbəqədər təhsil. Bəs məktəbəqədər təlim nədir? Ayrı-ayrı anlayışlardır. Hansı ki, əldə olunan bilik, bacarıq və vərdişlərin həyatda tətbiq olunmasıdır. Yəni, uşağın biliyi bilməsi kifayət deyil. Uşaq, məsəl üçün, 5-ə kimi saymağı bilir. Bu onun biliyidir. Əgər o onu praktikada tətbiq edə bilmirsə, tapşırıqlarda tətbiq edə bilmirsə, hesab əməllərini yerinə yetirməyi bacarmırsa, o biliyin keyfiyyəti aşağıdır. Düzdürmü? Baxın, biliyin tətbiq olunması, həyata keçirilməsi də onun əsas olan fəaliyyəti, bacarığı. Məhz məktəbəqədər təlimdə də uşaqların əldə olunan biliklərin həyatda tətbiq olunmasıdır. Uşaq bilir təhlükəsizliyə necə riayət etmək lazımdır. Sadəcə bilir ki, sobaya əl vurmaq olmaz. Amma buna riayət etmir, onu tətbiq etməyi bacarmır. Onun tətbiq edilməsi artıq baş verir məktəbəqədər təlim prosesində. Qeyd edirəm qısa açar sözlərlə. Məktəbəqədər təhsil ilkin bilik, bacarıq və vərdişlərin mənimsənilməsi prosesidir. Məktəbəqədər təlim isə həmin əldə olunan bilik, bacarıq və vərdişlərin həyatda tətbiq olunmasıdır və bu istiqamətdə uşaqların motivasiya olunması, həvəsləndirilməsidir. Yəni, biliyin tətbiqinə uşaqlar hər zaman yönləndirilməli, müsbət istiqamətə cəlb olunmalı. Məktəbəqədər təhsil müəssisəsi dediyimiz məhz dövlət standartlarına uyğun olaraq məktəbəqədər yaşlı uşaqların təlim-tərbiyəsini, əqli-fiziki inkişafını, məktəbə hazırlığını həyata keçirən təhsil müəssisəsidir və bunu həyata keçirən şəxs kimdir? Tərbiyəçi müəllimdir. Tərbiyəçi müəllim uşaqların hər tərəfli inkişafını təmin edən, uşaqların məktəbə hazırlığını təşkil edən, onu həyata keçirən və uşaqların təlim-tərbiyəsini həyata keçirdən ali və orta ixtisas təhsilli şəxsdir. Bəli, tərbiyəçi müəllim uşaqlara ilkin bilik və bacarıqları verir, vərdişləri verir. Yəni uşaqları hansı ki, uşaqların hər tərəfli inkişafını təmin edir. Təlim-tərbiyəsini uşaqlar üçün təmin edir. Orta ixtisaslı ya da ki, ali ixtisaslı təhsilli şəxs ola bilər ki, bu bizim tərbiyəçi müəllimimizdir. Digər tərəfdən müəllimlər, əsas anlayışlarda differensiallaşmadır. Biz bunu ayrılıqda da öyrənəcəyik, amma mən ilkin anlayış kimi qeyd edim. Differensiallaşma uşaqların fərdi xüsusiyyətlərinin nəzərə alınmasıdır. Qiymətləndirmə uşaqların əqli-fiziki inkişafı, təhsil nailiyyətləri haqqında toplanmış məlumatların dəyərləndirilməsi prosesidir. Məktəbəqədər təhsil sistemində təhsil verənlərdən biri metodistlərdir. Kimdir metodist? Təlim-tərbiyə işlərinə metodiki rəhbərliyi həyata keçirən şəxsdir. Təlim-tərbiyə işlərinə metodiki rəhbərliyi həyata keçirən şəxs necə adlanır? Metodist adlanır. Dayə texniki işçilərdir, yəni digər işçilərdir, təhsil verənlərə daxil deyil əlbəttə ki, uşaqlara qulluğu və nəzarəti həyata keçirən şəxsdir. Digər tərəfdən bir sıra anlayışlar, terminlər difaktoloqdur, laqopeddir, inklüziv təhsildir, innovasiyadır. Bunlar haqqında da məlumatınız olmalıdır. Laqoped kimdir? Sırf nitq qüsurlu uşaqların korreksiyası ilə məşğul olan şəxsdir. Laqopedi nitq qüsuru ilə yadınızda saxlayacaqsınız. Defaktoloq isə əqli-fiziki inkişafındakı qüsurların korreksiyasını həyata keçirdən şəxsdir. Defaktoloqu açar söz kimi əqli-fiziki inkişafındakı qüsurlarla yadınızda saxlayacaqsınız. Əqli-fiziki sözlərlə yadınızda saxlayın. İnklüziv təhsil sağlamlığından, potensial imkanlarından, maddi təminatından asılı olmayaraq uşaqların birgə təhsil alma hüququnun təmin olunmasıdır. Yəni, təhsil hər kəs üçün əlçatan olmalıdır. Budur inklüziv təhsilin əsas tələbi və ayrılıqda geniş bir mövzudur. Öyrənəcəksiniz. İnnovasiya müxtəlif mütərəqqi
təşəbbüslərin qəbul olunmasıdır, yeniliklərin qəbul olunmasıdır, o yeniliklərin tətbiq olunmasıdır. Müdirlər üçün müdirlərin diaqnostik qiymətləndirməsi, müdirlərin sertifikasiya hazırlığı, tərbiyəçilərin sertifikasiya hazırlığı bu mütərəqqi yeniliklərdir. Hər birimiz bu kimi yeniliklərə açıq olmalıyıq və onları qəbul etməliyik. Yenilikləri öyrənməli, öyrənməklə onları öyrətməli, tətbiq etməyi də bacarmalıyıq. Yəni innovasiya, mütərəqqi yeniliklərdir. Məktəbəqədər təhsil sahəsində qanuni nümayəndələr valideynlər hesab olunur. Övladlığa götürənlər, qəyyumlar ümumilikdə uşaqların hüquqlarını, qanunla qorunan mənafeylərini təmsil edən şəxslərdir. Kimlərdir? Valideynlər, övladlığa götürənlər, qəyyumlar. Ümumilikdə bunlar adlanır qanuni nümayəndələr. Qısa müddətli təlim qrupları var, müəllimlər. Bir də icma əsaslı məktəbəqədər təlim qrupları var. Bunlar haqqında da məlumatınız olmalıdır. İlkin anlayış kimi siz bunu bilməlisiniz ki, icma əsaslı məktəbəqədər təlim qrupu nədir? Ərazi üzrə ixtisaslı pedaqoji kadr olduğu halda valideynlərin və digər qanuni nümayəndələrin könüllülüyü ilə yerlərdə yaradılan məktəbəqədər yaşlı uşaqların cəlb olunduğu ödənişli təlim qruplarıdır. Belə ki, deyək ki, ərazi üzrə əhali sıxlığı çoxdur. Uşaqlar sayda çoxluq təşkil edir. Amma həmin ərazidə bağça yoxdur. Ya bağça varsa artıq normal standartlara uyğun bağça uşaq qəbul edə bilmir. Bu zaman məktəblərin nəzdində icma əsaslı məktəbəqədər təlim qrupları yaradılır. Məktəblərin nəzdində ixtisaslı pedaqoji kadr da var. Valideynlərin ya da ki, qanuni nümayəndələrin könüllü ərizəsi ilə həmin müəssisələrdə, həmin ərazilərdə icma əsaslı məktəbəqədər təlim qrupları yaradılır. Bir də var qısa müddətli təlim qrupları. Eynən icma əsaslı təlim qrupları ilə eyni hüquqları daşıyır, amma qısa müddətli təlim qrupları adı üstündə qısaldılmış gün rejimi əsasında fəaliyyət göstərir. Digər tərəfdən məktəbəqədər təhsil sahəsində dövlət siyasətinin əsas prinsipləri nədən ibarətdir? Bildiyimiz kimi məktəbəqədər təhsil 1-6 yaşlı uşaqları əhatə edir və məktəbəqədər təhsildə bərabər imkanlar hər zaman yaradılmalı və qorunmalıdır. Nədir bərabər imkanların yaradılması ya da ki, qorunması, həyata keçirilməsi? Bərabər imkanları mən həmişə bir açar sözlə qeyd edirəm ki, uşaqlar arasında ayrı-seçkiliyin olmaması. Yəni bir tərbiyəçi müəllim olaraq, bir müdirə olaraq fərqi yoxdur. Biz heç bir zaman, yəni təhsil verən heç bir zaman uşaqlar arasında ayrı-seçkilik etməməlidir. Necə ayrı-seçkilik? Deyək ki, işlədiyim müəssisədə müdirənin qohumu mənim qrupumdadır. Ya övladı, nəvəsi, bacısı uşağı, hər kimsə. Ya da ki, öz rəfiqəmin övladı, bacımın övladı. Mən o uşağı nə edirəm? Bütün fəaliyyətlərdə önə çəkirəm. Hər şeyin ən yaxşısı onun üçün olmalıdır. Niyə? Çünki müdirin qohumudur, ya da ki, mənim öz qohumumdur, rəfiqəmdir, tanışımdır, ya da ki, çox yaxşı bir valideyndir, heç tanışlığımız yoxdur, amma valideyn özü əla valideyndir. Yəni, mən nə etməliyəm? Bu uşağı hər zaman bütün fəaliyyətlərdə önə çəkməliyəm. Xeyr, bu yol verilməzdir. Bu dövlət siyasətimizin prinsiplərinin birbaşa pozulmasıdır. Yəni, bütün uşaqlar arasında PDF paylaşılmayıb müəllimlər. Bunu qeyd Müəllimə, etməlisiniz. mən yazdım, istəmədim sözünü kəsəm, üzrlü sayın. PDF-i görünmürdü ekranda. Üzrlü Dedim, hesab bəlkə edin. mən Mən də paylaşım etməli idim. Hə. Vüsalə xanım yazdı. Sağ olsun Vüsalə xanım, təşəkkür. Paylaşım olunur müəllimlər. Hər dərs paylaşım edirəm. Bəli, bu qaydada ki, siz göz yaddaşı ilə də onu yadınızda saxlayasınız. Bəzi məsəl üçün baxın, qeydlər aparıram burada, açar sözləri belə göstərirəm. İzah etdikcə də göstərmişəm, amma təəssüf ki, ekran paylaşımı olmayıb. Davam edək. Belə olanda xatırladarsınız. Dedik ki, dövlət siyasətimizin əsas prinsiplərindən biri də bərabər imkanların yaradılmasıdır. Necə yadımızda saxlayırıq? Yəni uşaqlar arasında ayrı-seçkilik etməməliyik. Digər tərəfdən dövlət siyasətimizin prinsipi məktəbəqədər təhsillə ibtidai təhsil arasında varisliyin və fasiləsizliyin təmin olunmasıdır. Varislik nədir müəllimlər? Varisliyi biz az sonra didaktik prinsip olaraq da qeyd edəcəyik və varislik sadədən mürəkkəbə prinsipinin qorunmasıdır. Yəni, məktəbəqədər təhsillə ibtidai təhsil arasında varislik necə qoruna bilər? Uşaqlar ki, məktəbəqədər təhsil müəssisələrində öz yaş qruplarına uyğun, öz potensialına uyğun, yaş xüsusiyyətlərinə uyğun biliklər ki, öyrənir sadədən mürəkkəbə doğru. Götürək məktəbəqədər təhsil müəssisəsində. Məsəl üçün, məntiqi ilə təfəkkür məşğələsində say fəaliyyəti. Say fəaliyyətinə əvvəlcə biz 3 dairəsindən başlayırıq. Daha sonra keçid edirik 5 dairəsinə. 5 dairəsinə. Daha sonra keçid edirik 10 dairəsinə.
Yəni sadədən mürəkkəbə doğru uşaqlara bütün bilik və bacarıqlar öyrədilir. Budur varisliyin tələbi. Eynən də məktəbəqədər təhsil müəssisələrində bütün təməl biliklər uşaqlara verilir. Onun mürəkkəbləşdirilməsi eynən məktəbəqədər təhsil müəssisəsində də yaş qruplarına uyğun davam etdirilir və ibtidai təhsil, ümumi təhsil, tam orta təhsil, bu qaydada universitet deyək, ali təhsil, bu qaydada varisliyə əsaslanmaqla bilik və bacarıqlar uşaqlara ötürülməlidir. Digər tərəfdən də fasiləsizlik təmin olunmalıdır. Necə ki, uşaq məktəbəqədər təhsili yekunlaşdırdı, ondan həmən sonra məktəbə ümumi təhsil pilləsinə keçid etməlidir. İbtidai təhsil səviyyəsinə keçid etməlidir. Yəni uşaq bağçanı qutarsın, sonra gözləsin ki, 5 ildən sonra mən məktəbə gedəcəm, hələ könlümdən keçmir. Yox, fasiləsizlik təmin olunmalıdır. Dövlət siyasətimizin prinsipidir. Ümumilikdə məktəbəqədər təhsil müəssisəsində uşaqların sağlamlığının qorunmasıdır, psixoloji və fiziki inkişafının təmin olunmasıdır, sağlamlıq imkanları məhdud uşaqlar üçün inklüziv təhsilin təşkil olunmasıdır, 5 yaşına çatmış uşaqların məktəbə hazırlığının zəruriliyidir və digər tərəfdən məktəbəqədər təhsil müəssisələri şəbəkəsinin davamlı və sistemli inkişafının təmin olunması, bütün bunlar dövlət siyasətimizin məktəbəqədər təhsil sahəsi üzrə əsas olan prinsipləridir. Və mən bunu, bu PDF-də yoxdur müəllimlər, artıq bunu siz qeyd kimi götürün və bunlar da mütləqdir ki, siz bilməlisiniz. Qeyd kimi götürün və çalışın ki, yaxşı da yadınızda saxlayasınız. Ümumilikdə nə üçün? Bu sizin həmin istiqamətdə daha möhkəm hazırlanmağınıza, daha ətraflı, geniş hazırlanmağınıza xidmət göstərəcək. Ümumilikdə müəllimlər, məktəbəqədər təhsil müəssisələrinin mülkiyyət növləri və ümumilikdə məktəbəqədər təhsilin növləri var. Məktəbəqədər təhsil müəssisələrinin növləri hansılardır? Mülkiyyət növünə görə dövlət, bələdiyyə, özəldir. Mülkiyyət növünə görə dövlət məktəbəqədər təhsil müəssisələridir. Bələdiyyə məktəbəqədər təhsil müəssisələridir və bildiyimiz özəl məktəbəqədər təhsil müəssisələridir. Bu mülkiyyət növünə görədir və ümumilikdə məktəbəqədər təhsil müəssisələrinin növləri hansılardır? Körpələr evi uşaq bağçası, sadəcə uşaq bağçası, var sanator tipli məktəbəqədər təhsil müəssisələri, var sağlamlıq imkanları məhdud olan uşaqlar üçün olan məktəbəqədər təhsil müəssisələri. Amma bu üçünü mütləqdir ki, bilməlisiniz. Körpələr evi 1-3 yaş əhatə edir. Yəni, sual verirsən, harda işləyirsən? Deyirəm ki, 3 saylı körpələr evində. Anında biz bilməliyik ki, deməli, burada ancaq 1-3 yaşlılardır. Ya da ki, körpələr evi uşaq bağçası. Yox, körpələr evi uşaq bağçası 1-3 yaşı əhatə edir. 1-6 yaşı əhatə edir daha doğrusu. Körpələr evi uşaq bağçası dedik 1-6 yaşı əhatə edir. Var uşaq bağçaları. Uşaq bağçası isə 3-6 yaşı əhatə edir. Və hər bir müəssisədə uşaqların qruplara bölünməsi. Qrupların sayı deyək. Ümumilikdə uşaq bağçalarında 5 qrup fəaliyyət göstərir. Necə iri bir müəssisə olursa olsun, həmin müəssisədə 5 qrupdur olan. Vəssalam. 5 qrup dediyimiz nədir müəllimlər? Necə ki, məktəblərdə 11 sinif fəaliyyət göstərir, bağçalarda da eynən. Yəni, deyək ki, başqa rəng seçim daha aydın izah olunmuş olsun. Deyək ki, 1-2 yaş qrupudur, 2-3 yaş qrupudur, 3-4, yəni orta qrup. 4-5 böyük qrup, 5-6 məktəbə hazırlıq qrupu. Baxın, buna bəzən məktəbəqədər qrup deyirlər, heç onu götürə bilmirəm. Məktəbəqədər təhsil qrupu deyirlər, heç. Belə primitiv səhvləri heç götürə bilmirəm. Dilinizi düzə öyrədin, həmişə terminlər deyin zaman dilinizi çalışın ki, düzə öyrədəsiniz. Məktəbə hazırlıq qrupu başqa, məktəbəqədər təhsil tamamilə başqa. 5-6 yaş qrupu məktəbə hazırlıq qrupudur. Və müəllimlər, 1-2 yaş qrupu 1-ci kiçik körpələr qrupu adlanır. 2-3 yaş qrupu 2-ci kiçik körpələr qrupu, 3-4 yaş qrupu orta qrup, 4-5 yaş qrupu böyük qrup, 5-6 məktəbə hazırlıq qrupu. Ola bilər ki, mənim müəssisəm 12 qruplu bir müəssisədir. Məsəl üçün, uşaq sayı orada çoxdur. 3 dənə körpələr qrupu var, 1-2 yaşlılar var. 4 dənə orta qrup var, məsəl üçün. Necə ki, məktəblərdə 5-ci sinif şagirdləri çox olur, 5A, 5B, 5C,
Bu qaydada uşaqlar siniflərə ayrılır. Eynən bağçalarda da elədir. Olan 5 qrupumuzdur. 1, 2, 2, 3, 3, 4, 4, 5, 5-6 yaş qrupları və uşaq sıxlığı çox olarsa, uşaq sayı çox olarsa, bu zaman biz qrupları bir neçə vahid artıra bilərik. Və qrupda uşaqların sayına gəldik. Əsas məsələ. 1, 2 və 2, 3 yaş qrupunda 15 uşaq olmalı bir qrupda. Orta qrup, böyük qrup və məktəbə hazırlıq qruplarında isə 20 uşaq olmalıdır. Bunlar çox primitiv məlumatlardır. Vurma cədvəldir. 2 vur 2 kimi siz bunları bilməlisiniz. Amma yenə də qeyd etməliyik ki, əhali sıxlığından asılı olaraq bu uşaq sayları şərti verilir. Artım ola bilər. Məsəl üçün, əhali sıxlığı çoxdur. 17 uşaqlı 1-2 yaş qrupu ola bilər. Deyək ki, 23 uşaqlı 4-5 yaş qrupu ola bilər. Bu artıq həmin ərazi üzrə əhali sıxlığından asılı olaraq dəyişilə bilər. Və qrupların komplektləşdirilməsində qeyd edək. Qruplar 2 qrupla komplektləşdirilir. Hansı ki, körpələr qrupu, bura 1-3 yaşlılar daxildir. 10 uşaq olmalıdır körpələr qrupu komplektləşdirildikdə. 3-6 yaş qrupu komplektləşdirildikdə isə 15. Yəni elə yerlər var ki, ucqar kənd yerləri olsun, bəzi rayonlar olsun, əhali sıxlığı azdır, uşaqların sayı azdır bu zaman. Həmin qruplar komplektləşməyə gedir. Komplektləşmə 1-3 yaş qrupu üzrə 10 uşaqla, 3-6 yaş qrupu üzrə isə 15 uşaqla aparıla bilər. İlkin anlayışlarımız bu qədər müəllimlər. İlkin anlayışlardan nəyi başa düşmədiniz? Suallarınızı verə bilərsiniz, buyurun. Bunları da qeyd kimi mütləq qeyd edin. Screenshot eləyib də götürə bilərsiniz. Gələn dərsdə soruşacağam. Əla, sualınız yoxdur, başa düşmüsünüz, nə gözəl. Keçdik məktəbəqədər təhsilin məqsəd və vəzifələrinə. Bəli, müəllimlər. Ümumilikdə məktəbəqədər təhsil dediyimiz nədir? Yəni dedik axı, məktəbəqədər təhsil ilkin bilik, bacarıq və vərdişlərin uşaqlara mənimsədilməsi prosesidir. Məktəbəqədər təhsil təhsilimizin ilkin pilləsidir. Məktəbəqədər təhsil, bəli, fərdin cəmiyyətində dövlətin maraqları nəzərə alınmaqla təşkil olunmalıdır. Yəni, məktəbəqədər təhsil dövlət standartlarına uyğun olaraq həyata keçirilməlidir. Kimsə yerindən dursun məktəbəqədər təhsil qanununda, qanun deməyək, məktəbəqədər təhsilin təşkili qaydalarında bir dəyişikliklər etsin, standartların həyata keçirilməsi, məşğələlər olsun, sadə bir nümunə gün rejiminin tələblərinin dəyişdirilməsi olsun. Xeyr, bütün bunlar dövlət standartlarına uyğun olaraq həyata keçirilməlidir. Və məktəbəqədər təhsil deyiriksə, 1-6 yaşlı uşaqları əhatə edir ki, məhz məktəbəqədər təhsil həmin uşaqlarda, yəni məktəbəqədər təhsil yaş dövrünə uyğun olaraq uşaqların erkən yaş dövrlərində onların əqli fiziki, yaradıcı potensialının formalaşmasında, mədəni səviyyənin inkişaf etdirilməsinə, psixoloji dayanıqlılığın uşaqlarda formalaşdırılması, uşaqlarda estetik tərbiyənin, sadə əmək vərdişlərinin yiyələnməsinə xidmət etməsi, ətraf aləmə, şəxsi sağlamlığın qorunmasına həssas və şüurlu münasibətin formalaşması, zəruri həyati bacarıqların yiyələnməsi və ümumilikdə onların bir şəxsiyyət kimi formalaşmasının əsası qoyulur. Görürsüz, yəni əslində biz bunları çox kifayət qədər artıra bilərik. Bütün bunların deyək ki, uşaqlarda formalaşması hardan başlayır? Məktəbəqədər təhsildən. Məhz ona görə biz deyirik ki, məktəbəqədər təhsil təhsilimizin ilkin pilləsidir. Və məktəbəqədər təhsil uşaqların milli, mənəvi və bəşəri dəyərlər ruhunda tərbiyə olunmasına xidmət göstərir. Deyək ki, uşaqların Azərbaycançılıq məfkurəsi əsasında tərbiyə olunmasına xidmət göstərir. Və biz müəllimlər məqsəd və vəzifəni ayırmalı deyilik. Düzdür, testlərdə özüm də vermişəm məqsəd ayrı olaraq, vəzifə ayrı olaraq. Amma biz bilməliyik ki, mahiyyət etibarilə məqsədimiz həm də bizim vəzifəmizdir. Yəni, qısa konkret biz deyə bilmərik ki, uşaqların sağlamlığının qorunması onun məqsədinə aiddir. Sağlamlığının qorunması onun məqsədinə aiddir. Bu vəzifə deyil. Xeyr, belə bir şey yoxdur. Deyək ki, keyfiyyətli məktəbəqədər təhsillə təmin olunması həm onun məqsədi, həm onun vəzifəsidir. Yəni, məktəbəqədər təhsilin məqsədi, vəzifəsidir. Uşaqların sağlamlığının qorunması, fiziki, psixi və mənəvi sağlamlıqlarının qorunması, uşağın bir şəxsiyyət kimi yetişdirilməsi, Azərbaycançılıq məfkurəsi əsasında uşaqların tərbiyə olunması məktəbəqədər təhsilin məqsəd və vəzifələrinə aiddir. Digər tərəfdən məktəbəqədər təhsilin məzmunu, məzmun dediyimiz uşaqların A-dan Z-yə öyrəndiyi hər bir şey. Bəli, məktəbəqədər təhsilin məzmunu deyiriksə, uşaqların məktəbəqədər təhsil müəssisəsinə uşaq ki gəldi, gəldiyi ilk gündən son günə kimi uşağın öyrəndiyi hər bir şey.
məktəbəqədər təhsilin məzmununa daxildir. Biz bura əlavə edə bilərik uşağın cəmiyyətə sosial uyğunlaşması, kollektiv daxilində birgə fəaliyyəti, ünsiyyət mədəniyyətinin uşaqlarda formalaşdırılması, təbiəti və insanlara qarşı həssas münasibətin formalaşdırılması, estetik dünya görüşü, nitq, təsvir və tərtibat bacarıqları, sağlamlığının qorunması, müşahidə etdiklərinə münasibət bildirmək, qərar qəbul etmək, problem həll etmək, müstəqil öyrənmək və s. və s. Biz bunları müəllimlər 4 inkişaf sahəsi ki var, qismən də varsa məlumatınız var, öyrənəcəksiniz növbəti mövzuda əla şəkildə. 4 inkişaf sahəsi üzrə ki, uşaqların öyrəndiyi bütün hər bir şey, baxın, hər bir şey məktəbəqədər təhsilin məzmununa aiddir. Yəni uşaq bağçaya gəldiyi ilk gündən son günə kimi A-dan Z-yə öyrəndiyi hər bir şey məktəbəqədər təhsilin məzmununa aiddir. Və məzmunun da əsasını təşkil edən nədir? Didaktik prinsiplərdir. 9 didaktik prinsipimiz var, hansılardır? Nəticə yönümlülük, uşaq yönümlülük, şəxsiyyət yönümlülük, inkişaf yönümlülük, dünyəvilik, tələb yönümlülük, varislik, inteqrativlik və Azərbaycançılıq. Bu prinsiplərin tələblərinin nəzərə alınması nəyə xidmət göstərir? Hansı ki biz qeyd etdik, məktəbəqədər təhsilin məqsədi, vəzifəsi nədir? Uşaqların cəmiyyətə sosial uyğunlaşmasının təmin olunması, onların bir yaradıcı şəxsiyyət kimi yetişdirilməsi, estetik dünya görüşü, nitq, tərtibat bacarıqları, ünsiyyət vərdişlərinin, əməkdaşlıq bacarıqlarının, onların cəmiyyətə inteqrasiya olunmasının təmin olunması. Yəni biz bunu kifayət qədər genişləndirə bilərik. Bu kimi qeyd etdiklərimizin hamısının əsasında duran nədir? Didaktik prinsiplərdir. Yəni didaktik prinsiplər uşaqların inkişafına, bütün fəaliyyətlərin təşkilində öz töhfəsini verir. Dediyimiz didaktik prinsiplər hər biri haqqında ayrı-ayrılıqda məlumat verəcəm. Əvvəlcə qeyd edək nəticə yönümlülük. Nədir nəticə yönümlülük? Tərif olaraq qeyd etsək, təhsilin məzmununun əvvəlcədən müəyyən olunmuş nəticələr əsasında müəyyən edilməsidir. Yəni, bizim nəticəmiz əvvəlcədən müəyyənləşdirilir. Mən sizin üçün proqram tərtib etmişəm ki, sonda mən bu proqramla getsəm, bilirəm ki, nəticə götürəcəm. Yox, mən sizin üçün heç bir proqram tərtib etməmişəm və bugün keçdim mövzumuzu. Ya dərs günlərimiz yoxdur, ya dərsimizin vaxtı yoxdur, ya bəlli deyil hansı mövzunu keçmişik, növbəti hansı mövzunu keçəcəm, heç özüm də bilmirəm, xəbərim yoxdur ki, dərsimiz, növbəti dərs nə vaxt olacaq. Heç bir proqram, plan, heç bir hazırlığım yoxdur. Bu zaman mən sizdən nəticə götürə bilərəm? Yox. Amma mən ki, sizin dərs günlərinizi müəyyənləşdirmişəm, dərs vaxtlarınızı müəyyənləşdirmişəm, proqramınız artıq hazırdır, bilirəm ki, bugün dərsimiz nədir, gələn dərs nədir, 2 həftədən sonra biz hardayıq, nəyi keçəcəyik, nəyi öyrəndiniz, artıq ki, planlaşdırmışam, deməli, sonda nəticə götürə biləcəm. Eynən, müəllimlər, bu bizim bütün fəaliyyətlərimizdə belədir və bu bizim məktəbəqədər təhsil müəssisələrimizdə də belədir. Biz işimizi əvvəlcədən planlaşdırmalıyıq ki, sonda nəticə götürə bilək. Hər yaş qrupu üzrə bizə nəticə əvvəlcədən verilir ki, ümumi təlim nəticələrini gələn dərslərdə öyrənəcəksiniz. Hər yaş qrupu üzrə əvvəlcədən verilir. Biz bilirik ki, mən bilirəm ki, böyük qrupda mən tərbiyəçi olaraq işləyirəmsə, ilin sonunda uşaqlar nəyi öyrənəcək? O bizə əvvəlcədən verilir dövlət tərəfindən. Metodik vəsaitlərdə, yəni mən onu yatıb durub yuxuda görmürəm. Xeyr, dövlət tərəfindən o nəticələr, ümumi təlim nəticəsi adı altında bizə verilir. Biz nə edirik? Həmin ümumi təlim nəticələri əsasında öz işimizi planlaşdırırıq. Cari plan əsasında, perspektiv plan əsasında cari planımızı tuturuq. Niyə? Çünki sonda nəticə götürə bilək. Budur nəticə yönümlülük. Ona görə biz deyirik ki, nəticə yönümlülük işin əvvəlcədən planlaşdırılmasıdır və sonda nəticənin əldə olunmasıdır. Nəticə yönümlülükdə açar söz əvvəlcədən sözüdür. Deyək ki, açıq məşğələ keçirəm. Açıq məşğələnin icmalı yoxdur məndə. Nəticə götürə bilərəm? Xeyr. İstənilən bir məşğələ olsun. Açıq məşğələ deməyək. İstənilən bir məşğələ olsun. Günün ikinci yarısında səhər fəaliyyəti, axşam fəaliyyəti, mən onu planlaşdırmamışamsa, mənim ondan götürəcəyim nəticə 0 olacaq. Mən onu planlaşdırmalıyam ki, sonda nəticə götürüm. Budur nəticə yönümlülük. Açar söz əvvəlcədən plan, proqram, icmal, nəticə yönümlülük prinsipində açar sözdür. Uşaq yönümlülük prinsipi təlim-tərbiyə prosesinin bilavasitə uşağın meyl və marağının, təhsil tələbatının ödənilməsinə, istedad potensialının reallaşmasına və inkişafına yönəlir. Artıq bunlar şablonlaşıb uşağın meyl marağının nəzərə alınması düzdür, əsasdır. Çox vacib olan açar sözlərdən biridir. Və bu ümumilikdə uşaq yönümlülük təhsilin əsasını təşkil edir, məzmununu təşkil edir. Düzdür, bəli, uşağın meyli marağı nəzərə alınmalıdır, onun təhsil tələbatı nəzərə alınmalıdır. Ay Məsumə.
Yatmağa. Səssizləşdirin, zəhmət olmasa səsiniz açıqdır. Diqqətli olaq. Onun potensialının nəzərə alınmasıdır. Yəni hər bir uşağın bir potensialı var. Mənim qrupumda 15 uşaq varsa, siz işləyən müəllimlər, ya da ki, işə qəbula hazırlaşan tərbiyəçilər, müdavimlər, praktikada olmusunuz, göz önünüzdə olub. Fikirləşin, 15 uşağınız olub. Və o 15 uşaqdan 15-i də eyni dərəcədə öyrənirdi. Xeyr. Yəni elə uşaq var ki, potensialı yaxşıdır. Müəllimin dediyini yaxşı başa düşür. Amma elə uşaq var ki, potensialı zəifdir, qavraması zəifdir. Müəllim 3 dəfə deyəndən sonra başa düşəcək. Bax, budur uşaq yönümlü təhsilin tələbi ki, bütün uşağın potensialının, təhsil tələbatının, meylinin, marağının nəzərə alınması, uşaqların öyrənmə tərzinin nəzərə alınması. Öyrənmə tərzi nədir uşaq yönümlülükdə? Vako, qeyd edək, vako. Hansı ki, uşaqların öyrənmə tərzinin nəzərə alınmasıdır. Bu nədir? Vizual. Uşaq var ki, görür, daha yaxşı öyrənir. Həmin uşaq üçün biz illüstrasiyalardan çox istifadə etməliyik. Uşaq var ki, audialdır, eşidir və daha yaxşı öyrənir. Siz özünüzlə də bunu müqayisə edə bilərsiniz. Mən məsəl üçün audialam, eşidirəm və daha yaxşı yadımda saxlaya bilirəm. Heç göz yaddaşım yoxdur. 0. Amma uşaq var ki, vizual, görür, daha yaxşı öyrənir. Uşaq var ki, audial, eşidir və daha yaxşı öyrənir. Kinestetik uşaq var ki, hərəkətli ola-ola daha yaxşı öyrənir. Hiperaktiv uşaqlarımız. Və o oxuyub anlamadır ki, bu bağçalara aid deyil, amma mahiyyətini bilin ki, yəni bu daha çox ümumi təhsil məktəblərində verilir, ümumi təhsil pilləsində verilir. Uşaq var ki, oxuyur, daha yaxşı öyrənir. Uşaqların öyrənmə tərzinin nəzərə alınması uşaq yönümlülük prinsipində əsas olan tələblərimizdəndir. Digər tərəfdən uşaq yönümlülüyü mən ümumiləşdirsəm, meyl, maraq, təhsil tələbatı, istedad potensialları, yaş xüsusiyyətləri, öyrənmə tərzi, yəni vako, bütün bunlar uşaq yönümlülük prinsipində açar sözlərdir. Şəxsiyyət yönümlülük prinsipi uşaqlarda zəruri həyati bacarıqların formalaşdırılmasıdır, dəyərlərin formalaşdırılmasıdır. Zəruri həyati bacarıq dediyimiz nədir? Hansı ki, uşağın idrak, ünsiyyət və psixomotor bacarıqlarının uşaqlarda formalaşdırılması, inkişaf etdirilməsidir. Yəni, bir uşağın bir şəxsiyyət kimi yetişməsi üçün fikirləşin, onun idraki olmalı. İdrak dediyimiz nədir? Anlamaq, başa düşməli. Yəni, uşaq verilən situasiyanı başa düşməli, anlamalı, dərk etməli, qavramalı. Ünsiyyət, yəni uşağın nitqidir. Uşaq öz fikrini qarşı tərəfə çatdırmalı, öz fikrini ifadə etməyə bacarmalıdır. Psixomotor, motor hərəkətdir. Tələb olunan hərəkətlərin uşaqlarda formalaşdırılmasıdır. Böyük motor, kiçik motor, sensor motor bacarıqların uşaqlarda formalaşdırılmasıdır. Böyük motoru beldən aşağı hərəkətlərlə yadınızda saxlayın ki, ayaq hərəkətləri, qaçmaq, tullanmaq, hoppanmaq, topla oynamaq. Kiçik motor beldən yuxarı, əl hərəkətləri, jest, mimikalar, üz ifadələrimiz kiçik motor bacarığıdır. Sensor motor bacarıqları toxunmaqla hiss etmək. Baxın, K2 var, bax, öyrənmədə, uşaq yönümlülükdə. Vako, kinestetik, toxunmaqla da uşaqların öyrənməyi kinestetik hesab olunur, kinestetik öyrənmə tərzi hesab olunur. Yəni, uşaq var ki, meyillidir, maraqlı gəlir ona, toxunmaqla onu kəşf etməyə, öyrənməyə çalışır. Yəni, budur, yəni bir uşağın şəxsiyyət kimi yetişdirməsi üçün ancaq onun hərəkəti şərt deyil. İdrak olsun, bu şəxsiyyətdir, xeyr deyil, buna tamam şəxsiyyətdir. Bir uşağın tam şəxsiyyət kimi formalaşmasında idrak, ünsiyyət, psixomotor bacarıqlar vəhdət halında olmalı. Kompleks şəkildə uşaqlarda formalaşdırılmalı ki, biz tam bir şəxsiyyətdən danışaq. Və digər tərəfdən də dəyərlərin formalaşdırılması, dəyərlərə hörmət etməyi uşaq bilməli. Dəyər dediyimiz nədir? Bizim mədəniyyətimiz, tariximiz, adət-ənənələrimiz. Uşaq bilməli ki, adət-ənənələrimiz qorunmalı və deyək ki, keçmiş nəsildən gələcək nəslə ötürülməli. Artıq bunu anlamaq deyirəm, baxın, anlamaq da birbaşa idrakla bağlıdır. Budur tam bir şəxsiyyət. Şəxsiyyət yönümlülüyü biz ümumiləşdirsək, zəruri həyati bacarıqlar bura daxildir. İdrak, ünsiyyət, psixomotor. Psixomotor bacarıqlarda 3 yerə bölündü ki, böyük motor, kiçik motor və sensor motor bacarıqlar. Plusda dəyərə hörmət etməyi hər bir uşaq bacarmalıdır. İnkişaf yönümlülük prinsipi uşaqların idrak fəallığının, təhsil nailiyyətlərinin davamlı təhlili və qiymətləndirilməsidir. Bu istiqamətdə, baxın, bu istiqamətdə uşaqlara bilik, bacarıq və vərdişlərin verilməsidir. Siz fikirləşin, bir uşağı inkişaf etdirmək istəyirsiniz. Necə? Ancaq onu oxşalamaqla mı? Ya da ki, ancaq ondan oyun oynamaqla mı? Deyə də bilmədim. Xeyr. Bir uşağı inkişaf etdirmək üçün, bəli, ona bilik verilməli. Uşaq biliyi bacarığa çevirməyi
bacarmalı, belə deyək. Necə? Məsəl üçün, deyək ki, nümunə göstərdiyim 5 dairəsi. Şərt deyil ki, uşaq 5 dairəsində saymağı bilsin. Bu sadəcə bilikdir. Görək onu bacarığa çevirməyi bacarırmı? 5 dairəsi üzrə hesab əməllərini yerinə yetirmək artıq onun bacarığıdır. Plus da bunu vərdiş halına çevirmək. Bu da uşağı inkişafa sövq edən. Yəni, bir uşağı inkişaf etdirmək üçün ona bilik verilməli. Uşaq biliyi bacarığa çevirməli və dəfələrlə onu təkrar etməklə avtomatikləşdirməli, vərdişə çevirməlidir. Bu istiqamətdə, baxın, onların idrakının formalaşdırılmasıdır. Belə yadınızda saxlayın ki, uşağı inkişaf etdirmək üçün ona bilik, bacarıq və vərdiş verməklə onun idrakını inkişaf etdirmək lazımdır, inkişaf yönümlülük prinsipində və bu istiqamətdə onların bütün nailiyyətlərinin davamlı təhlil olunması, qiymətləndirilməsi. Siz fikirləşin, bir uşağı inkişaf etdirmək üçün, bəli, nə qədər ki biz ona bilik, bacarıq veririk, əla, bu onu inkişaf etdirir. Bir o qədər də onun nailiyyətini təhlil etməklə, qiymətləndirməklə biz o uşağı inkişaf etdirə bilərik. Necə? Baxın, uşağın əl əməyi ilə bağlı, ya deyək ki, yapma ilə bağlı, rəsmlə bağlı, heç fərq etməz də. Uşağın, deyək ki, bir tapşırığı yerinə yetirməsi. Uşaq bir tapşırığı yerinə yetiribsə, mütləq onun nailiyyətləri təhlil olunmalı. Müəllim ona öz rəyini verməli. Müəllim onun işini qiymətləndirməli. Və bu qiymətləndirmək uşağı həvəsləndirəcək. Qiymət dediyimiz 5 yazmaq deyil. Yox. Qiymət dediyimiz onun nailiyyətinin təhlil olunmasıdır. Sən bunu bacardın. Afərin. Bu qaydada onu həvəsləndirməyimizdir və bu uşağı ruhlandırır, həvəsləndirir, inkişaf etdirir. O istiqamətdə onu irəlilədir və uşaq çalışacaq ki, sabah daha yaxşı olsun. Nümunə ilə deyək ki, uşaq ağac rəsmi çəkib və bir uşaqda çox gözəl alınıb bu. Əhməd deyilən uşaqda ümumiyyətlə bu alınmayıb. Və tərbiyəçi alınmayıbsa da, ağacın deyək ki, Əhməd bir budağını çox gözəl çəkib, bir yarpağını, meyvəsini çox gözəl çəkib, onu vurğulayacaq. Onu deyəcək ki, Əhməd, bu budağı, yarpağı ya da ki, meyvəni çox gözəl çəkmisən, afərin sənə, gəl çalışaq digər budaqları da bu budağa bənzədək, səliqəli çəkək. Bu uşağı inkişaf etdirəcək və uşaq çalışacaq ki, axı müəllim onu qeyd etdi, nailiyyətini vurğuladı. Uşaq çalışacaq ki, həqiqətən də bütün budaqları çox səliqəli eləsin və bu uşağı inkişafa aparacaq. Yox, mənim Əhmədim yenə də ağac rəsmi çəkib, amma yəni müəllimin də əsəbi vaxtına düşüb. Mən çox əsəbiyəm, gərginəm, baxıram əsəbə, daha doğrusu şəklə baxıram və bütün əsəbimi Əhmədə tökürəm, deyirəm, bu nə ağacdır çəkmisən, budaqlar əyri, hərəsi bir tərəfə gedib, belə kağızı qatlayıram, vururam, yerə çırpıram, ya zibil qutusuna atıram. Bu uşaq inkişaf edərmi? Xeyr. Ona görə biz deyirik ki, bir uşağın inkişafı onun nailiyyətinin davamlı qeyd olunması və qiymətləndirilməsi təhlili ilə bağlıdır. İnkişaf yönümlülüyü mən ümumiləşdirsəm, deyirik ki, uşağa bilik, bacarıq və vərdiş verməklə onun idrakını inkişaf etdirmək, plus nailiyyətlərini davamlı təhlil etməklə qiymətləndirməkdir. Dünyəvilik prinsipi. Dünyəvilik prinsipində din, açar sözümüz din. Din dövlətdən ayrıdır. Bir mənalı şəkildə dinin dövlət müəssisələrində təbliği, dini söhbətlərin aparılması yol verilməzdir. Azərbaycan tolerant ölkədir. Azərbaycanda çoxlu sayda az saylı xalqlar yaşayır. Hər bir xalqın nümayəndəsi azad şəkildə öz dilində də danışa bilər, öz dininə sitayiş edə bilər. Yəni Azərbaycan dövlət olaraq bunu dəstəkləyir. Amma ki, dini deyək ki, söhbətlərin aparılması, dini təbliğatların aparılması yol verilməzdir. Azərbaycan konstitusiya ilə idarə olunan ölkədir. Azərbaycan dini ölkə deyil, Azərbaycan dünyəvi ölkədir, Azərbaycan tolerant ölkədir. Yenə də qeyd edək ki, Azərbaycanda çox saylı xalqlar yaşayır ki, hər biri öz dilinə, dininə sitayiş edir. Yəni, tolerantlığımızdır bu bizim. Amma dünyəvilik dediyimiz o demək deyil ki, biz dinlə idarə olunuruq. Deyək ki, hər hansı bir qanun çərçivəsindən kənar bir hərəkət baş verdi. Bu zaman biz onu dini qaydalarla müdafiə etmirik ya da ki, mühakimə etmirik. Biz konstitusiya ilə idarə olunan ölkəyik. Bir mənalı şəkildə dinin müəssisələrdə təbliği, dini söhbətlərin aparılması yol verilməzdir. Baxın, inklüziv təhsil özü dünyəvilik prinsipinə aiddir. Belə ki, bəli, biz deyirik ki, təhsilimiz, dövlətimiz dilindən, dinindən, irqindən, cinsindən, fiziki ya da ki, əqli qüsurundan asılı olmayaraq hər kəs üçün təhsili əlçatan edib. Təhsil hər kəs üçün əlçatandır. Deyək ki, başqa qara dərili bir millət Azərbaycanda yaşayır.
Qara dərilidir. O uşaq bağçaya gedə bilməzmi? Əlbəttə ki, gedə bilər. Təhsil ala bilməzmi? Əlbəttə ki, təhsil ala bilər. Baxın, dünyəvilik prinsipinin tələbi budur. Yenə də deyək ki, dilindən, dinindən, irqindən, etnik mənsubundan, fiziki əqli qüsurundan asılı olmayaraq təhsil hər kəs üçün əlçatan olmalıdır. Budur dünyəvilik prinsipinin əsas tələbi. Yəni açar söz kimi din, inklüziv təhsil yadınızda saxlayın. Tələb yönümlülük, ümumi inkişafla bağlı təhsil proqramının məzmununda fərdin, cəmiyyətin və dövlətin dəyişən tələblərinin nəzərə alınmasıdır. Tələb yönümlülük, bəli, bizim dövlətimizin, cəmiyyətimizin, fərdin tələblərinin nəzərə alınmasıdır. Cəmiyyətimizin tələbi nədir hal-hazırda? İKT, informasiya, kommunikasiya texnologiyaları, İKT. Hər bir tərbiyəçi bilməlidir İKT. Məsəl üçün, sertifikasiya imtahanında iştirak edəcəksiniz. Müəyyən yaşda olan müəllimlər var, yəni hər birimizə əlbəttə ki, hörmətimiz böyükdür və onların iş təcrübəsi kifayətdir ki, onların nəticəsi yüksək olsun. Amma dövrümüzün də tələbidir ki, həmin müəllimlərin İKT savadlılığı olmalıdır. Həmin müəllimlər də kompüterlə işləməyi bacarmalıdır. Düzdürmü? Yəni, bu yoxdursa müəllimdə, müəyyən qədər çətinliklər var, düzdür. Onlara, deyək ki, yaşla bağlı əziyyət çəkir, bunu da qəbul edirik. Amma yenə də bu dövlətimizin, cəmiyyətimizin tələbidir ki, hər bir tərbiyəçinin İKT savadlılığı olmalıdır. İnformasiya, kommunikasiya texnologiyalarla işləmə bacarığı olmalıdır. Deyək ki, müəllimlərin yaradıcı təfəkkürü, tənqidi təfəkkürü, məntiqi təfəkkürü olmalı, qərar qəbul etmək, müstəqil öyrənmək, bütün bunlar müəllimlər 21-ci əsrimizin tələbləridir. Bir daha deyirəm, 21-ci əsr tələbləri, tələb yönümlülükdə açar sözdür. İKT savadlılığı, informasiya kommunikasiya texnologiyaları, qərar qəbul etmək, müstəqil öyrənmək, problem həll etmək, məntiqi təfəkkür, yaradıcı təfəkkür, tənqidi təfəkkür, bütün bunlar dövrümüzün tələbidir. Digər tərəfdən 4K bacarıqları. 4K dediyimiz 4 dənə K-dır, özündə abreviaturanı birləşdirir ki, birinci K, hər bir müəllim kreativ olmalı, kreativ, yazıram bunu, siz də yazın, kreativ, siz də yazın, qısa yazdım, kreativ, yaradıcı olmalı və uşaqları o istiqamətdə inkişaf etdirməli, o istiqamətdə təhsilləndirməlidir. Yaradıcı olmalı, bəli, hər bir müəllim yaradıcı olmalıdır. İkinci K-mız kritik. Hər bir müəllimin kritik düşüncəsi olmalı və uşaqları o istiqamətdə inkişaf etdirməli. Kritik düşüncəmiz nədir müəllimlər? Tənqidi düşüncəmiz. Yəni tənqidi yanaşmağımız, tənqidi düşüncə də kimisə tənqid etmək də deyil. Tənqidi düşüncə istənilən məsələyə öz münasibətimizi bildirməyimizdir. Öz fikrimizi bildirməyimizdir. Məsəl üçün dərsə qoşulmusunuz. Dərsə qarşı öz fikrinizi bildirirsinizsə, öz münasibətinizi bildirirsinizsə, bu sizin kritik düşüncənizdir. Tənqidi yanaşmanızdır. Uşaq yoldaşının işini qiymətləndirir. Əhməd rəsm çəkib, Əli onu dəyərləndirir. Rəsmi necə çəkmisən? Hansı hissə yaxşıdır? Budağı belə çəksədin daha yaxşı olardı. Mən fikirləşirəm ki, yarpaqları çox iri ölçüdə çəkmisən. Əhməd deyir bunları. Bu Əhmədin Əliyə qarşı olan kritik düşüncəsidir. Tənqidi yanaşmasıdır. Digər tərəfdən K, kooperasiya bacarıqları. Yəni, əməkdaşlıq bacarıqlarının uşaqlarda formalaşdırılması. Olmalıdır əməkdaşlıq, öyrənəcəyik növbəti mövzularda da biz bunu pedaqoji tələb olaraq da öyrənəcəyik. Və nəhayət, kooperasiya əməkdaşlıq dedik, kommunikasiya yazın, ünsiyyət bacarıqlarının uşaqlarda formalaşdırılması. Yəni, bəli, müəllim kreativ, kritik, kooperasiya və kommunikasiya bacarıqlarını bilməli, özündə birləşdirməli. Bu bizim dövrümüzün, cəmiyyətimizin tələbidir və uşaqları da bu istiqamətdə formalaşdırmalıdır. Tələb yönümlülükdə açar sözləri bir daha qeyd edirəm ki, fərdin, cəmiyyətin, dövlətin dəyişən tələblərinin nəzərə alınması, 21-ci əsr bacarıqları və 4K bacarıqları. Keçdik varislik prinsipinə. Varislik az əvvəl də demişdim, sadədə mürəkkəbə bacarıqların uşaqlarda formalaşdırılmasıdır. Yəni, deyək ki, təhsil proqramımızın məzmun və mahiyyət etibarilə bir-birini tamamlamasıdır. Belə ki, keçdiyim mövzu üzrə uşaqlara tapşırıqların verilməsi. Məsəl üçün, öz nümunəmizdə deyək. Mən bugün sizə didaktik prinsipləri keçdim, düzdürmü? Mənim mövzum didaktik prinsiplərdirsə, sizə verəcəyim tapşırıqlar da, testlər də birbaşa didaktik prinsiplərlə bağlı olmalıdır, düzdürmü? Budur, baxın, deyirik ki, təhsil proqramının məzmun və mahiyyət etibarilə bir-birini tamamlaması varislik prinsipinə aiddir. Mən indi uşaqlara, siz tərbiyəçi müəllimlər uşaqlara keçmişsiniz,
Deyək ki, mövzumuz olsun nə? Təbiət hadisələri. Deyək ki, canlı və cansız aləm haqqında, canlılar haqqında. Mənim mövzum canlılar haqqındadır, amma uşaqlara tamamilə başqa həndəsi fiqurlarla bağlı bir tapşırıq verirəm. Axı bu nə dərəcədə uydu bir-birinə? Bu zaman biz deyirik ki, məzmun komponentləri tamamlanmadı. Yəni bizim məzmun komponentlərimiz tamamlanmalıdır. Digər tərəfdən də öyrətdiyimiz hər bir şey sadədən mürəkkəbə, prinsipinə əsaslanmalıdır. İnteqrativlik prinsipində deyilir ki, məzmun komponentlərinin əlaqələndirilməsidir. Əlaqələndirmə nədir? Əlaqələndirmə nəyə xidmət edir? Əvvəlcə biz bu sualın cavabını bilməliyik. Əlaqələndirmə təlimin asanlaşdırılmasına xidmət edir. Yəni, hansı ki, mən keçirəm, deyək ki, uşaqlara həndəsə fiqurları məntiqi riyazi təfəkkür məşğələsindən, onu əşya və hadisələrlə əlaqələndirirəm. 2-1 standartı ilə əlaqələndirirəm. Niyə? Çünki uşaqlar tərəfindən onun daha asan şəkildə qavranılmasına xidmət edir mənim əlaqələndirmə. Uşaqlar onu daha yaxşı, asan şəkildə öyrənsin, başa düşsün. Ona əsaslanır mənim inteqrativliyim, mənim verdiyim əlaqə. Yəni, inteqrativlik prinsipində ancaq məşğələlərin bir-birinə əlaqələndirilməsi deyil, eyni zamanda öyrəndiyinin həyatla əlaqələndirilməsidir. Öyrəndiyinin həyatla, məsəl üçün, yol hərəkəti qaydalarını öyrəndik, daha sonra svetofordan istifadə etməklə, uşaqları yaxın yol keçidinə aparmaqla svetofordan necə istifadə etməliyik? Əyani şəkildə bunu göstəririksə, əlbəttə ki, bu nümunə olaraq deyirəm, biz bilirik ki, bunun üçün rəhbərlikdən icazəmiz olmalı, valideynlərə məlumatlandırmalı. Yəni, ümumi nümunə kimi deyirəm ki, məlumatınız olsun. Yəni, öyrəndiyinin həyatla əlaqələndirilməsi nəyə əsaslanır? İnteqrativlik prinsipinə əsaslanır. İnteqrativlik məzmun komponentlərinin əlaqələndirilməsidir. Keçdiyimiz məşğələnin başqa bir məşğələ ilə əlaqələndirilməsidir. Və bu əlaqələndirmə bizə nəyi verir? Təlimin asanlaşdırılmasına xidmət göstərir. Açar söz inteqrativlikdə bəli, məzmun komponentlərinin əlaqələndirilməsidir. Azərbaycançılıq prinsipi nəhayət uşaqların vətənpərvərlik ruhunda tərbiyə olunmasıdır, fəal vətəndaş mövqeyinin uşaqlarda formalaşdırılmasıdır, uşaqları Azərbaycan xalqının tarixinə, mədəniyyətinə, dilinə, dininə, adət-ənənələrinə hörmət ruhunda tərbiyə etməyimizdir. Yəni, Azərbaycançılıq prinsipi müəllim tərəfindən uşaqlara aşılanır. Uşaqları tərbiyə edən kimdir? Müəllimdir. Uşaqlara adət-ənənələri aşılayan kimdir? Müəllimdir. Mədəniyyətimizə hörmət etməyi öyrədən kimdir? Müəllimdir. Dilimizə, dinimizə hörmət etməyi öyrədən kimdir? Müəllimdir. Baxın, şəxsiyyət yönümlülükdə də dəyərləri qeyd etmişdik. Xatırlayırsınız? Azərbaycançılıqda da bütün bu dəyərləri vurğuladıq. Bəs biz bunu necə seçməliyik? Müəllimlər, Azərbaycançılıqda müəllim uşaqları aşılayır. Müəllim uşaqları Azərbaycançılıq, yəni vətənpərvərlik ruhunda tərbiyə edir. Öyrədirsə müəllimin öyrədiciliyi varsa, bu Azərbaycançılıqdır. Yox əgər. Uşaq artıq öyrənib, yəni bilir ki, tariximizi qorumaq lazımdır. Bilir ki, tarixi abidələrimizi qorumaq lazımdır. Bilir ki, adət-ənənələrə hörmət etmək lazımdır. Artıq bunu bilir uşaq, anlayır və tətbiq edirsə, bu artıq şəxsiyyət yönümlülükdür. Bir daha deyirəm, müəllim öyrədirsə dəyərləri, bu Azərbaycançılıqdır. Artıq uşaq öyrənib onu tətbiq edirsə, bu artıq şəxsiyyət yönümlülükdür. Prinsipləri bir daha qısa açar sözlərlə yekunlaşdırıram. 9 didaktik prinsipimiz var. Hansılardır? Nəticə yönümlülük, uşaq yönümlülük, şəxsiyyət yönümlülük, inkişaf yönümlülük, dünyəvilik, tələb yönümlülük, varislik, inteqrativlik və Azərbaycançılıq. Hər birinin qısa açar sözləri. Nəticə yönümlülük, əvvəlcədən proqram, plan, icmal. Uşaq yönümlülük, uşağın meyli marağı, təhsil tələbatı, yaş xüsusiyyətləri, potensial imkanları, öyrənmə tərzi, yəni vakuum. Şəxsiyyət yönümlülük. Zəruri həyati bacarıqlar hansılardır? İdrak, ünsiyyət, psixomotor. Psixomotor da 3 yerə bölünürdü. Böyük motor, kiçik motor, sensor motor. Plus da uşaqlar tərəfindən dəyərlərə hörmət etmək. İnkişaf yönümlülük, uşaqlara bilik, bacarıq, vərdiş verməklə idrakını inkişaf etdirmək. İkinci əsas açar sözümüzdə uşaqların nailiyyətlərinin təhlil olunması və qiymətləndirilməsi. Dünyəvilik, din dövlətdən ayrıdır. İnklüziv təhsil, dinindən, irqindən asılı olmayaraq, deyək ki, əqli fiziki qüsurundan asılı olmayaraq, bütün uşaqlar üçün təhsilin əlçatanlığının təmin olunması. Tələb yönümlülük, fərdin, cəmiyyətin, dövlətin dəyişən tələbləri, 21-ci əsr bacarıqları, 4K bacarıqları. Varislik, məzmun komponentlərinin tamlığı, qarışdırmayın.
Məzmun komponentlərinin tamlığı varislik, digər açar sözü isə sadədən mürəkkəbə prinsipidir. İnteqrativlik məzmun komponentlərinin əlaqələndirilməsidir. Baxın, məzmun komponentlərinin tamlığı varislikdir. Məzmun komponentlərinin əlaqələndirilməsi inteqrativlikdir. Və nəhayət Azərbaycançılıq uşaqları vətənpərvərlik ruhunda tərbiyə etməkdir. Bu qədər müəllimlər dərsimiz mövzu ilə bağlı. Kənar heç bir sual istəmirəm. Kənar suallar üçün də dərsin sonunda müraciət edə bilərsiniz. Olar ki, dərslərin gedişatı ilə bağlı sualınız olar. Amma mövzu ilə bağlı sualınız varsa buyura bilərsiniz. Müəllimə, Nəyi axşamınız başa xeyir olsun. düşmədiniz, soruşa bilərsiniz. Axşamınız xeyir. Müəllimə, mən bu mülkiyyət növləri haqqında bir daha almaq istəyirəm məlumat. Bunu heç o birisi dərslərimizdə keçən dərslərimizə qoşulmuşdum. Bu haqqında heç məlumatım yox Ümumiyyətlə idi. məktəbəqədər təhsilin növləri mülkiyyət növünə görə, yəni mülkiyyətinə görə, mülk başa düşürük də nədir? Mülk. Bəli. Mülkiyyət növünə görə 3 yerə bölünür. Mən qısa yazıram, siz tam yazın. Mülkiyyət növünə görə 3 yerə bölünür. Var dövlət, var bələdiyyə, var özəl. Mülkiyyət növünə görə məktəbəqədər təhsil müəssisələrinin 3 növü var. Dövlət, bələdiyyə, özəl. Ümumilikdə məktəbəqədər təhsilin növləri. Qeyd etdik. Körpələr evi 1-3 yaşı əhatə edir. Körpələr evi uşaq bağçası 1-6 yaşı əhatə edir. Var uşaq bağçası 3-6 yaşı əhatə edir. Var sanator tipli məktəbəqədər təhsil müəssisələri, digər tərəfdən sağlamlıq imkanları məhdud olan uşaqlar üçün olan müəssisələr. Əsas olan bu 3 dənədir. Bu üçü əsas da digərlərdir. Yəni sizə çox vacib olanlar bunlardır ki, bunu yadınızda saxlamalısınız. Çox sağ olun müəllimə. Müəllimə, Siz də axşamınız sağ xeyir olun. olsun. Müəllimə, Axşamınız axşamınız xeyir. xeyir olsun. Mən Süleymanova Həmail. Bu tələb yönümlükdə 4K. Bir dənə zəhmət olmasa onu bir də şey eləyərdiniz, anladardınız. Mən orada qeydiyyat götürdüm. Birinci dəfə idi o 4K-ya rast gəlirdim. 4K birinci kreativ yaradıcılıq bacarığı, ikinci kritik, Yaradıcılıq. yəni bəli, tənqidi yanaşmamız. Üçüncü kooperasiya, əməkdaşlıq bacarığımız. Dördüncü kommunikativ Kommunikasiya. ünsiyyət bacarıqlarımız. Çox sağ olun. Siz də sağ olun. Dərs prosesinin kaydı da müəllimlər göndəriləcək qrupa. Kaydı da izləyib təkrar qeydlərinizi götürə biləcəksiniz. Axşamınız xeyir müəllimə. Axşamınız. Siz də məsələn sözlərdə yollayırdınız, özünüz qeyd edilmişdə səlqəli. Onu da yollaya Göndəriləcək. bilərsinizmi? Hər dərsin açar sözləri də qayda qrupuna göndəriləcək. Mövzular keçirildikcə mövzu ilə bağlı açar sözlər də göndəriləcək. Çox sağ olun. Siz də sağ olun.